Değerli izleyiciler, bugünleri mən növbəti uğurumla sizinlə paylaşmaq istəyirəm. Şəhlək xanım bizə iki gözündə görməsinin zəifləməsinə müraciət elədi və müayinə zamanı iki gözündə də mirvari su aşkarlandı. Və iki gözü də bizdə əməliyyat olundu və şükürlər olsun bugünkü üçün Şəhlək xanımın görməsi gözəldir. Mən istəyərdim ki, Şəhlək xanım da öz fikirləriyle sizinlə paylaşsın. Hörmətli izləyicilər, mənim də gözümdə, hər iki gözümdə mirvari suyu var idi, katarakta xəstəliyi. Mən Ruslan həkimə müraciət elədim, məni müayinə elədi, dedi ki, əməliyyat lazımdır. Və çox şükürlər olsun ki, əməliyyat uğurla keçdi və hər iki gözümdən əməliyyat olundum. Və indi ki, bugün də çox şükür ki, hər iki gözüm yaxşı görür. Sağ olsun, Ruslan həkimə öz minnətdarlığımı bildirirəm. Mən də sizə təşəkkür edirəm.